Monqolların ən güclətli xanı 1162-ci ildə 10-cu isahilərində doğulub. Ona Temuçin, yəni dəmir kimi möhkəm adı verilir. Tarixi adını yazdırmış əfsanəvi monqol imperatoru və tarixin ən güclü sərkərdəsi Çingiz xanın gücü, hakimiyyəti müasir dövrümüzdə də bir çox insanların heyranlıq obyektidir. Çingizxan adı ona 1206-cı ildə monqol tayfalarının lideri seçilərkən qurultayda verilir. Khan sözü bildiyimiz kimi hökmdar, yüksək rütbə anlamına gəlir. Çingiz adının mənası isə bəzi mənbələrdə okean, digərlərində haqq, ədalət mənasını verir. Temuçin hələ kiçik yaşlarından həyatın çətinliklərinə qarşı mübarizə aparmalı olur. Cəmi 9 yaşında ikən tatarlar atasını zəhərləyib öldürür. Bir müddət sonra isə birgə yaşadığı qəbilə onu anası və bacı qardaşları ilə birgə yaşadıqları yerdən qovurlar. Hətta 10 yaşında olarkən ovladıqları heyvanı bölüşdürməkdə razılığa gələ bilmədiyinə görə qardaşı Bekteri öldürdüyü də deyilir. 1206-1227-ci illər ərzində Mongol xalqının layiqli hökmədarı olan Çingiz xan 31 milyon kvadrat kilometrlik ərazi fəth edib. Tarixdəki heç bir sərkərdə bu rəqəmi yeniləyə bilməyib. O iştirak etdiyi bütün savaşlarda qalib gələn sərkərdə kimidir, tarixdə özünə yeridir. Tarihçilər hesab edirlər ki, Moğol ordusunun bütün fətləri boyu 40 milyon insan öldürülür. Hətta əlyazmalarda Çin əhalisinin sayının birdən-birə kəskin şəkildə azaldığı da qeyd olunur. Xərazimlərlə müharibə zamanı İran əhalisinin böyük hissəsinin qılınçdan keçirdiyi də tarixi faktdır. Bir sözlə, Çingiz Xan ordusu dünya əhalisinin 11%-ni yer üzündən silib. Deilənlərə görə Çingiz xan fəth etdiyi torpaqlarda qadınlardan övlad sahibi olurmuş. Bu məlumatı əsaslanaraq tədqiqatçılar hazırda dünyadakı hər 200 nəfərdən birinin Çingiz xanın soyunu daşıdığını iddia edir. O dövrdə Çingiz xan qanunları deyə bir anlayış var idi. İmperatorluqdakı it şərtsiz bu qanunlara boyun əymək vacib idi. Bu qanunlara görə zina edənlər, yalan danışanlar, suyu çirkləndirənlər, casuslar edam edilirdi. Bununla yanaşı Qüdrətli Xanın istedadlı insanlara hər zaman dəyər verdiyi də məlumdur. Belə ki, döyüşlərin birində düşmən ordusunun əskərinin atdığı ox Çingiz Xanın sevimli atını öldürür. Özünü isə ağır yaralayır. Möcüzə nəticəsində sərkərdə sağ qalır. Müharibədə qalib gələn Moğol ordusu düşmənləri əsir götürür. Çingiz Xan əsirlərin qarşısına keçib, atını öldürüb onu ağır yaralayan zərbənin müəllifinin kim olduğunu soruşur. Bir gənc cəsarətlə önə addımlayıb mən edim deyir. Döyüşçünün bu cəsarəti Xanı heyranlandırır. Çingiz Xan bu gənci öz ordusuna dəvət edir. Adını isə CB, yəni Oxatan qoyur. CB tarixdə Moğol ordusunun ən cəsur döyüşçüsü kimi qalır. Çingiz Xan haqqında maraqlı məlumat bitmək bilmir. 1227-ci ilin 18 avqustunda ölənin Çingiz Xan'ın məzarının harada olduğu da bilinmir. Defn olunduqdan sonra məzarın yerinin gizli saxlanılması üçün bir neçə at qəbrin üstündə gəzdirilib. Beləliklə də məzarın yeri silinib. Eləcə də məzarının yeri bilinməsindəyə cənazəyə qatılan hər kəs öldürülüb. Çingiz xan özünün dediyi bir sıra maraqlı və bir o qədər də qeyri-adi ifadələrlə də xatırlanır. Mən tanrının cəzasıyam. Əgər heç bir günahınız olmasaydı, tanrı sizi cəzalandırmaq üçün məni göndərməzdi. Mənim qazanmağım yetərli deyil. Digərlərinin hamısı uduzmalıdır. Heç vaxt bir mismari belə kiçik görməyik. Bir mismar, bir nalı, bir nal, bir atı, bir at, bir sərkərdəni, bir sərkərdə bir ordunu, bir ordu da böyük bir ölkəni xilas edir.